sal çeker teline, kemer bağlar beline, sal çeker teline, kemer bağlar beline, xına yakar eline, sonra gider ya. Allah mübarək Dua edər anası Qız evi həmişə belə olub da Qız atası anası həmişə boynu bükük olur Nəyə, nəyə? Bu onsuz da qaçılmaz bir faktdır Sonra gedər yar, yar Gəlin köçər yar, yar Sonra gedər yar, yar Gəlin köçər yar Dua eder kaynanası Ben de deyirəm Xoşbəxt olsun Sonra gedər yar yar Gəlin köçər yar yar Sonra gedər yar yar Gəlin köçər yar yar Gözləriniz aydın olsun Bax toyumuz başladı
başı dördüme dermandı ahı. Hey!
Siz o hulbu